9 sentyabr bazar ertəsi saatlar 10 tamam. Salam Bakı efirdədir. Sabahınız və həftəniz xeyirli olsun, əziz tamaşaçılar. Yeni iş həftəsi uğur gətirsin sizə. Deməli, Salam Bakıda dünya və ölkə gündəmini müzakirə edəcəyik. Elə həftə içi hər səhər olduğu kimi. Başlıqlara gəldikdə isə Ermənistan yeni müharibə hazırlığındadır iddiası var və bunları müzakirə edəcəyik. Yeri gəlmişkən, Ermənistan KTMT-nin kəşfiyyat təliminə niyə qatılmadı? İran və Rusiya arasındakı növbəti gərginliyin səbəbi nədir? Ekspertlərimiz şərh eləyəcək, o cümlədən qonağımız da var. Zelenski isə dünyaya payızı gözlüyün mesajı verdi. Baxaq görək, bu mesajın altında nələr yatır əziz tamaşaçılar. Birləşmiş Ştatlarda seçkiyə az qalır, ölkə gündəminə gəldikdə isə ətin qiymətinin kəskin bahalaşdığı deyilir. Az sonra bu və daha ətraflı danışacağıq. Ermənistanın sürətli şəkildə silahlandırılması artıq heç birimizə sirr deyil. Amerika Birləşmiş Ştatları, Fransa, Hindistan kimi ölkələr ən ağır silahları bu ölkəyə göndərir əziz tamaşaçılar. Hətta artıq Almaniyada prosesə qoşulub. Bəs rəsmi İrəvanı silahlandırmaqda məqsəd nədir? Yeni müharibə istəyir, yoxsa digər məqsədlər barədə ekspertimiz şərh edir. Buyurun. Hikmət müəllim, necə düşünürsünüz, bu Amerika Birləşmiş Ştatlarının, Fransanın, Ermənistanın silahlandırması məlum məsələ idi. Lakin Almaniyanın da Ermənistanı silahlandırması artıq yeni məlumatdır. Bunu necə şərh edərdiniz? Yeni savaşa hazırlıq mı gedir? Şübhəsiz ki, müharibədən ötən 4 il müddətində əgər artıq sülh həldə olunmayıbsa, mütləq bunun bir səbəbi var. Bunun səbəbi də Ermənistanın revanş cəhdləridir, müharibəni yenidən alovlandırmaq və öz lehinə sülh təmin etmək cəhdləridir. Məsələ ondadır ki, bu kontekstdə bəzi Avropa ölkələri, xüsusən Fransanın təşəbbüsü ilə Ermənistanı silahlandırmağa başlayıblar. Biz bilirik ki, bəzi Avropa ölkələri içərisində son dövrlərdə Almanların da adı çəkilir. Mən düşünürəm ki, bu da Fransanın təşəbbüsündəndir. Çünki Fransa hesab edir ki, Avropa ölkələrini Azərbaycana qarşı kökləməklə Azərbaycana qarşı bir ümumi Avropanın mövqeyini müəyyənləşdirə bilər. Azərbaycanı beynəlxalq münasibətlər sistemində yalnızlaşdıra bilər. Müzəffər Ali Başkomandanımız dedi ki, biz izləyirik. Əgər Ermənistanın əldə etdiyi hücum silahları Azərbaycanın təhlükəsizliyini təhdid edəcək miqyasda olacaqsa, onların harda olmasına rast olmayaraq Azərbaycan buna qarşı tədbirlər görəcək. Bütün silahlanmanın miqyasını necə qiymətləndirir? Bilirsiniz mi, mənə elə gəlir ki, silahlanmanın günü gündən artır bu. Artan bir dinamika ilə inkişaf edir. Artıq Hindistanla bağlanmış 600 milyon dollarlıq müqavilə əsasında silahlar artıq alınmağa başlayıbdır. Fransadan biz bilirik ki, artıq silahlar daşınmağa başlayıbdır. Haubitsalar gəlirlər, özü yeriyən tanklar, özü yeriyən qurğular gətirilir və bu prosesi Almaniyada qoşulacaqsa, artıq burada bir tendensiya əmələ gəlir. Bilirsiniz, bu özlüyündə təhlükəlidir. Eyni zamanda biz bilirik ki, Azərbaycanla sərhəddə, xüsusən sülhə xidmət edəcək Zəngəzur dəhlizində ermənilər yeni hərbi bazalar inşa edir. Və biz bilirik ki, artıq Amerika Birləşmiş Ştatlarının müəyyən təlimatçıları, hərbi dəstələri və silahları da regiona gəlməkdədir. Ermənistanın aldığı silahlar hücum silahlarıdır və hara hücum edəcək bu da çox bəllidir. Ona görə də Ermənistan bu cür diplomatik manevrlərindən diqqətdən yayınmağa çalışır. O silahlar mütləq Azərbaycanla tuşlanacaqdır. Çünki biz 30 il Azərbaycan torpaqları ermənilər tərəfindən işğal altında saxlanılıbdır. Biz bunu bilirik və biz bilirik ki, Ermənistanda revanşistlər, radikallar və müxtəlif imperializmin Ermənistanda olan mərkəzləri bir növbəti müharibə hazırlığındadırlar. Azərbaycan buna nəzarət edir və Ermənistanlar hesab edilməsinlər ki, Azərbaycanı hansısa formada aldada bilərlər. Çünki Azərbaycanın kosmosda peşləri var, peş vasitəsindən. Ermənistan ordusunun dislokasiyası, yer dəyişməsi, hansı silahları əldə etməsi, hansı silahların nə vaxt, harda, necə daşınmasına qədər Azərbaycanın xüsusi məlumatları var. Müxtəlif yollarla Azərbaycan bu məlumatları əldə edir. Ona görə də Ermənistan şübhəsiz ki, Azərbaycanı aldada bilməz və hər kəsə aydındır ki, Ermənistanı silahlandıranlar da bilirlər ki, Ermənistan özü də bilir ki, bu silahlar yalnız bir yalnız Azərbaycana qarşıdır. Davam edirik. Qırğızıstanda Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının POISK 2024 Kəşfiyyat Qüvvələrinin xüsusi təlimləri keçirilir. Bu barədə KTMT-nin birgə qərargahının mətbuat katibi Vladislav Şeqrikoviç məlumat yayıb.
Qırğızıstanda Edelweiss poligonunda POISK 2024 kəşfiyyat qüvvələri və vasitələrinin iştirakı ilə keçirilən xüsusi təlim çərçivəsində kəşfiyyat qrupları tapşırıqların yerinə yetirildiyi ərazilərə yerləşdirilib. Burada silahlı münaqişənin lokallaşdırılması zamanı KTMT-nin kollektiv çevik reaksiya qüvvələrindən istifadə edilməsi üzrə tapşırıqlar işlənilir, deyə o bildirib. Qeyd edeyim ki, təlimlərdə Belarus, Qazaxıstan, Qırğızıstan, Rusiya və Tacikistanın qoşun kontingentləri iştirak edirlər. Ermənistan ordusu isə təlimlərə qatılmayıb. İndi əziz tamaşaçılar, biz az öncə danoslarda dediyimiz kimi İran və Rusiya arasında xüsusi bir gərginlik müşahidə olunur. Xüsusən də bu gərginliyin İran tərəfindən irəli sürüldüyünü demək mümkündür. Biz məsələ ilə bağlı qonağımızla söhbət eləyəcəyik. Millət vəkili Elman Nəsirov bu yaranan vəziyyəti bizim üçün şərh eləyəcək. Elman, mənim xoş görürük, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. Elan müəllim, son günlər İrandan çox qəribə və anlaşılmaz açıqlamalar biz görürük. Zəngəzur dəhlizi ilə bağlı məlum məsələdir. Üç tərəfli bir bəyanat var və burada tərəflərin missiyaları onsuz da müəyyənləşdirilib. Amma İran bugün müəyyən məsələləri öz fəaliyyətinin və öz ərazisinin məhdudlaşdırılması kimi qiymətləndirir. Ermənistan yerinə Rusiyaya qarşı çıxışlar irəli sürür və s. Yəni, əslində, məncə, ictimaiyyət üçün də qaranlıq qalan açıqlamalardır bunlar. Yəni, anlaşılmaz açıqlamalardır. Siz necə açardınız bu baş verən son prosesləri? Bəli, siz haqlı. Həqiqətən də ortada 10 noyabr sənədi var 2020-ci ilin və bu sənəddə 3 dövlətin siyasi liderlərinin imzası var və həmin sənədin 9-cu bəndi əslində Zəngəzur dəhlizindən bəhs edir. Söhbət Ermənistan və Azərbaycan arasında kommunikasiyaların bərpası ilə bağlı bir məsələdir. Və rəsmi Tehran üç dövlətin liderini razılaşdığı sənədə niyə etiraz eləməlidir və o imzalara hörmətlə yanaşmalıdır. Ancaq biz tamamilə paradoksal bir vəziyyəti görürük. Həm də vəziyyətin o anlaşılmazlığı onunla bağlıdır ki, Zəngəzur dəhlizinin açılması məsələsində əsas hədəflərdən biri odur ki, regiondan kənar oyunçular bu bölgəyə gəlməsin. Yəni, bir az da açıq desək, hadisələrin gedişatı onu göstərir ki, rəsmi İrəvan açıq şəkildə, üst örtülü şəkildə ona nail olmaq istəyir ki, Rusiya bu prosesdə iştirakçı olmasın, Rusiya Zəngəzur dəhlizinin təhlükəsi məsələlərini iştirak etməsin, bu bəllidir. Amma eyni zamanda çox addım-addım ona gedir ki, Rusiyanı əvəz edə biləcək qüvvələr qərb qüvvələr olsun. Ya Birləşmiş Ştatların, ya da Fransanın silahlı qüvvələri, Rusiya silahlı qüvvələrini əvəz etsin. Yəni, təhlükəsliyi onlar təmin etsin. Bu prezidenti sezməmək mümkün deyil. Və mən ona görə paradoksal yanaşma hesab edirəm İranın bu davranışını ki, məhər İran bundan narahat deyil. Məhər İran fərqində deyil ki, Rusiya bu prosesdən kənarda qalsa, necə deyirlər, müqəddəs yer boş qalmır. Bu halda onu kim əvəz eləyəcək? Əvəz eləyənlər birbaşa İranın düşmənləridir. Yəni, bunu açıq şəkildə söyləmək lazımdır. Və sonda nə baş verir? Və əsas sual bununla bağlıdır ki, nə baş verir? Prince Beytbailə İranın davranışı özünün strateji maraqlarına ziddir. Amma buna gedir. Bu suala cavab vermək üçün hesab edirəm ki, burada həm iqtisadi məsələlər var, eyni zamanda bir qədərdə hesab edirəm ki, bugün ola bilsin aktual olmayan, amma perspektiv üçün məna kəsb edə biləcək məsələlər var. Yəqin ki, İran hesab edir ki, Zəngəzur dəhlizi işə düşsə, bu halda İranın tranzit ölkə kimi əhəmiyyəti azala bilər. Məsələn, İranın hesab edirəm ki, əsas versiyalarının biri budur. Bunlar mən gözə görünməyən və perspektivdə ola bilsin ki, bu məsələ üzə çıxsın deyəndə nəyə nəzərdə tutdum? Ola bilsin ki, İranın indiki rəhbərliyi, mən prezident administrasiya səviyyəsində bunu söylüyorum, o Hatəmi dövründə yadızlardır, Birləşmiş Ştatlarla münasibətlərin istiləşməsi istiqamətində adımlar atıldı. Və indiki hakimiyyət müəyyən mənada belə jestlər edir və bu jestlər yeri gəlmişkən Vaşinqtonu, Parisi və digərlərini məmnun eləyə bilən jestlərdir ki, İran faktiki olaraq regiondan kənar qüvvələrin bura gəlməsinə açıq və məxfi şəkildə sanki mani olmayacağının mesajını verir. Bu çox paradoksal vəziyyətdir, amma nəzərə alsaq ki, İranın gələcəkdə Birləşmiş Ştatlar qərblə münasibətlər istiləşdirmək niyyəti ortaya çıxarsa və bu niyyəti reallaşılması
istiqamətində müəyyən addımlar atmaq hədəfi olarsa, belə olan vəziyyətdə bu jestlərin də motivlərini başa düşmək mümkündür. Ancaq burada da dəyişməz bir həqiqət ondan ibarətdir ki, əslində Zəngəzur dəhlizin işlər düşməsi prosesi bütün dövlətlərin maraqlarına cavab verir. Söhbət region dövlətlərindən gedir. Burada udan tərəf Azərbaycandır, burada udan tərəf Ermənistandır. Çünki dəhliz işlə düşsə, Ermənistan da Azərbaycandan keçməklə həm İran, həm də Rusiya ilə nəqliyyat əlaqələri saxlaya biləcək, həm dəmir yolu, həm də avtomobil yolu vəzifəməli sayəsində. Bu da Ermənistan üçün hava sükumu lazım məsələdir. Bu prosesdə Türkiyə doluşdu vəziyyətlərdir. Bu prosesdə İran doluşdu vəziyyətlərdir ki, kommunikasiyaların bərpası, iqtisadlar əlaqələrin güclənməsi bu Ermənistanın da iqtisadiyyatına müsbət təsir göstərəcək və İran da Ermənistanla iqtisadi baxımdan daha sıx əməkdaşlıq eləyə biləcək və bunu hesablamaq bu qədər mi çətindir? Ancaq görünür ki, İranda geo-iqtisadi deyil, geosiyasi məsələlər ön plana keçir və bu məntiqlə də xüsusilə də rəsmi Tehran düşüncəsinə görə Zəngəzur dəhlizi işə düşəcəyi təqdirdə bu Türkiyənin daha da güclənməsinə gətirib çıxara bilər və Türkiyənin regionda təmsilçiliyi keyfiyyətcə yeni məzmun ala bilər. Bu kimi ehtimalların da olduğu haqqında biz İran mətbuatından müəyyən mülahizələrin olduğunu görürük. İran mətbuatı, İran rəsmilərinə yaxın şəxslər elə bunu açıq şəkildə qeyd edirlər. Xüsusi təsir doğuran hal isə İranın deməli Ermənistandakı fövqəladə və səlahiyyətli səfiri Mehdi Sübhani gecə-gündüz Azərbaycan-İran münasibətlərinə xələl gətirə biləcək bəyanatlar verir və bir çox hallarda o nəinki İranın təmsilçisi, daha çox Ermənistanın təmsilçisi, daha çox Qərbin təmsilçisi kimi özünü aparır ki, hesab edirəm ki, İranın yeni xaricilər naziri və ümumiyyətlə xaricilər naziri və İran rəhbərliyi də bu məsələləri nəzərə alacaq ki, səfirin funksiyası dövlətlər arasında münasibətlərə fayda verməkdir. Münasibətləri müsbət istiqamətə yönəltməkdir, amma ikitərəfli münasibətlərə xələl gətirmək olmamalıdır. Aydındır. Elman bəyim, təşəkkür edirik çox ətraflı şərh verdiyiniz üçün. Çox sağ olun. Əslan uşaqlar, mən bir daha qeyd edeyim ki, millət vəkili Elman Nəsirov bizim qonağımız idi. İran və Rusiya arasında Zəngəzur gərginliyini müzakirə etmiş olduq. Ətraflı və detallı məlumata görə bir daha təşəkkürümüzü bildirik. Və mən bir daha xatırladım ki, sözü gedən bu gərginliyi ilə bağlı əslan uşaqlar, əgər qaçırdığınız detallar varsa, gəlin qayıdaq prosesin əvvəlinə və nə formada olduğunu bir daha şərh eləyək sizinlə. İran Parlamenti Milli Təhlükəsizlik Komissiyasının keçmiş üzvü Heşmətullah Əli Fəlahit Pişə bildirib ki, Rusiya Zəngəzur yolunun açılmasına razılıq verməklə İranın yolunu bağlayır. Bir müddət əvvəl də Rusiyanın Zəngəzur dəhlizi məsələsi ilə sülh prosesini öz təşəbbüs dairəsinə qaytarmağa çalışması əsas gətirilərək Rusiya səfiri izahat üçün İran Xarici İşlər Nazirliyinə çağırılmışdı. Məsələ ilə əlaqəli Rusiya Xarici İşlər Naziri Sergey Lavrov deyib ki, Zəngəzurdan keçən yolun açılması ilə bağlı Ermənistan üçtərəfli razılaşmaları sabotaj eləyir. Digər tərəfdən də Ermənistanla Azərbaycan arasında kommunikasiyaların açılması məsələsi danışıqların hazırki gündəliyindən çıxarılıb. İndi nə oldu ki, Naxçıvana alternativ keçidin açılmasını istəməyən İranla keçidə nəzarət etmək istəyən Rusiya arasında münasibətlər gərginləşdi? Şərhimiz var. Rusiya heç bir halda Ermənistan tərəfinin təklif etdiyi kimi və üç tərəfli razılaşmadakı bəndin əleyhinə olaraq o yola kənar qüvvələrin nəzarət etməsini istəmir. Ermənistan da bunu Amerika Birləşmiş Ştatlarının deyil, Amerika Birləşmiş Ştatlarına bağlı bir şirkətin özəl təsisatlarının nəzarət olmasını göstərir. Amma reallıq ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirliyinə yaxın özəl şirkətlərin göstərəcəyi xidmət olacaq. Amma İran burada niyə razıdır sualının bir neçə cavabı var. Birincisi, İran regionda özünün yaxınlığında fərqli qrupların olmasını regionda yeni manevr imkanları kimi dəyərləndirməyə çalışır. Baxmayaraq ki, bu Rusiyanın xoşuna gəlmir. Regionda özünün maraqları üçün yeni tərəfdaşlar axtarmağa çalışır. Türkiyənin isə Zəngəzur dəhlizi ilə bağlı mövqeyi barədə ölkənin Nəqliyyat və İnfrastruktur Naziri Abdulqadir Uraloğlu bildirib ki, Qars-Idır dilucu sürət qatarı vasitəsi ilə Zəngəzur dəhlizi ilə əlaqə təmin olunacaq. Hazırda bu istiqamətdə işlər gedir. Bəs İran və Rusiya arasında siyasi fikir ayrılığı iqtisadi hədəfə çatmağa mani olmurmu? O barədə Türkiyə tərəfdən bir açıqlama yoxdur. Digər tərəfdən Ermənistan ərazisindən keçən Şimal-Cənub yolu amili var. Bu yol İran vasitəsilə
Hindistandan Avropaya gedən marşrutu birləşdirir. Bu da səbəb ola bilərmi ki, İran bu marşruta alternativ olaraq Zəngəzur dəhlizinin reallaşmasını istəməsin. Baxaq. Bu marşrut İranın Ermənistanla əlaqələrinə perpendikulyar yerləşir və İran narahatdır ki, bu marşrutdan sonra Ermənistan üzərindəki təsiri minimuma insin. Bu birinci məsələ. İkincisi, Ermənistanın özünün də İranla birlikdə bir neçə marşrut variantları var. İran əslində Zəngəzur dəhlizinin olmaması əvəzində Ermənistanla öz arasında Hindistandan Avropaya gedən dəhlizin üzərində daha aktiv ölkə olmaq və o cümlədən Ermənistanı da buna cəlb edərək bu marşrutda iştirak etmək istəyir. Əslində bu reallıq nisbətən aşağıdır, çünki bu məsələdə marağı olan ölkələr çox azdır. Səbəb İranın qeyri-stabil siyasi kursunun olmasıdır. Bugün verilən qərar sabah dəyişdirilə bilər. Ona görə Hindistan, İran, Ermənistan, Avropa marşrutunun gələcəyi qaranlıqdır. Əslində, Ukraynadakı müharibə kimi çox önəmli məsələdə hərbi əməkdaşlıq edən Rusiya və İranın açıq gərginliyi yaşaması Qərbi də məmnun edir. Görünür, Vaşinqtonun maraqlarına uyğun yeni status quo İranın da ürəyincədir. İndi, dəyərli tamaşaçılar, biz bu məsələni qonağımızla az öncə detallı müzakirə etmiş olduq. İndi isə biz dünya gündəmi ilə buraxılışımıza davam edirik, dəyərli tamaşaçılar. Az öncə də qeyd elədiyim kimi, Ukrayna-Rusiya müharibəsi ilə bağlı, daha sonra Rusiya-Ukrayna müharibəsi ilə bağlı Ukraynadan, belə desək, bir açıqlama var. Zelenski deyir ki, artıq payızı gözləmək lazımdır. Artıq 2 ildən artıq da davam edən müharibənin dinamikasında son aylar tez-tez dəyişiklikləri biz müşahidə edirik. Rəsmi Kiyev bir müddətdir ki, müdafiə mövqeyindən artıq hücum siyasətini keçib. Hücumlar nəticəsində müəyyən uğur əldə olunsa da, hökumət daxilində çat səsləri gəlməyə başlayıb. Belə ki, bir neçə gün öncə 6 dövlət rəsmisi istefa verib. Bunların arasında ən çox müzakirə olunanı isə heç şübhəsiz ki, Xarici İşlər Nazirinin istefası olub. Ölkə başçısı Volodimir Zelenski Dmitri Kulebanın istefası ilə bağlı bildirib ki, onun Ukrayna ordusunun silahla təminatı məsələsini həll etməyə enerjisi çatmır. Bu isə səbəbdən çox bəhanəyə bənzədi. Çünki ordunun silahla təminatı məsələsi birbaşa Xarici İşlər Nazirliyindən asılı olmur. Burada Müdafiə Nazirliyi, ölkə başçısının iradəsi və digər əlaqəli qurumların da rolu var. Bəs nəyə görə? Günah keçisi olaraq Kuleba seçildi. Ekspertlər düşünür ki, Ukraynada hakimiyyət daxili dəyişikliklər heç şübhəsiz döyüş sahəsindəki gedişata da təsirsiz ötüşməyəcək. Baxaq. Hər iki tərəfin qüvvələri bugün üçün Rusiya adına hücum etmək üçün kifayət etmir. Ukrayna isə eş hücum əməliyyatları keçirmək üçün kifayət qədər ehtiyat qüvvələri yoxdur deyən indi bir məsafədən raketlərlə və dronlarla müharibənin gedişatını müşahidə edirik. Onun üzərindən Ukraynada dövlət səviyyəsində ciddi strateji qərarlar qəbul etmə məcburiyyəti yaranıb. Beynəlxalq siyasətdə o Ukraynanı dəstəkləyən qüvvələrdən Amerika Birləşmiş Ştatlarının moderatorluğunda maksimum ehtiyac olanı əldə etmək üzərinə və Amerika Birləşmiş Ştatlarının ən azından Ukraynaya verilən uzaq mənzilli raketlərin məsafə dərinliyinin icazəsini almaq üzərədir. Buna ki, indiyə qədər ki, mərhələdə Xarici İşlər Naziri olaraq siyasətən buna nail olmamışlar. İndi Ukraynanın kiçiyi də olsa döyüş sahəsindəki uğurları ilə yanaşı Qərbdən və Birləşmiş Ştatlardan gələn dəstəyi də tam gücü ilə davam edir. Sentyabrın 7-sində Almaniyada Ukraynanın müdafiəsi üzrə təmas qrupunun Ramstein formatında növbəti 24-cü görüşü keçirildi. Zelenski bu tribunadan istifadə edərək dünya ölkələrinə bir sıra yeni məlumatlar ötürdü. İlk olaraq o bildirdi ki, bu ilin sonuna doğru Rusiya ilə müharibə artıq yekunlaşmalıdır. Digər yandan isə o, yenidən müttəfiqlərdən Rusiya ərazisində zərbələr endirmək üçün uzaq mənzilli silahlardan istifadə edilməsinə icazə verilməsini xahiş elədi. Baxaq. Ukrayna Ramstein formatı çərçivəsində çatdırılacaq silahların çatdırılması ilə bağlı narahatlıqlar var və bu narahatlıqlar da uzun müddətlidir. Onu da qeyd etmək lazımdır ki, heç bir halda bu müharibənin sürətinin artırılması üçün lazım olan silahları Ukraynaya tezliklə çatdırılmasına heç kimdə əminlik yoxdur. Çünki indiyə qədər baş verən Ukraynaya çatdırılmalı olan silahlar, söz verilən silahlar, vəd olunan dəstəklər sadəcə texniki anlamda daha operativ olub, nəinki texniki dəstəkdən söhbət gedir. Nəinki müharibə gedişatına təsir edə biləcək ağır mənzilli silahların çatdırılması və onu qeyd etmək lazımdır ki, burada Rusiyanın sərt davranışına da baxmaq lazımdır ki, Rusiya ən azından ağır silahları Ukraynaya
çatdıran tərəflərə qarşı iradları var və bu iradlarda artıq hamı aydındır ki, bunlar sadəcə iradlar deyil. Çünki Rusiya müharibə mövzusunda Ukraynaya ağır silahlar, yəni müharibənin aqibətinə təsir edə biləcək yardımlara görə qisas alır. İndi Ukrayna dövlət başçısı ölkə daxilində yaşanan bu dəyişikliklərin sadəcə yeni nəfəsə ehtiyacı olduğu üçün edildiyini bildirib. Əlqərəz, görünən odur ki, yaxın günlərdə dünya Rusiya-Ukrayna cəbhəsində yaşanan yeniliklərə şahidlik eləyəcək. Pərdə arxasında baş verənlər isə gün üzünə çıxacaq. Dünya gündəminin bir digər nöqtəsi isə Birləşmiş Ştatlarda keçiriləcək seçkilərlə bağlı Demokratlar Partiyasının ən yüksək hökumət postuna namizəd olan Birləşmiş Ştatların vitse-prezidenti Kamala Harris respublikaçı rəqibi Donald Trumpla teledebatlara hazır olduğunu açıqlayıb. Sentyabrın 8-də jurnalistlərin sualını cavablandıran Harris Trumpla debata hazır olduğunu deyib. Qeyd edeyim ki, prezidentliyə namizədlər arasında debat sentyabrın 10-da ABC kanalı tərəfindən Pensilvaniya ştatının Filadelfiya şəhərində keçiriləcək. Yekun qaydalar hələ sentyabrın 5-də təsdiq edilmişdi. Xüsusilə Trump və Harrisin mikrofonu söndürməklə rəqibin çıxışının sonunu gözləmələri tələb olunacaq və cavab müddəti 2 dəqiqəyə məhdudlaşdırılacaq. Yalnız görüş moderatorları əvvəlcədən hazırlanmış qeydlərdən istifadə edərək sual verə biləcəklər. Az sonra ölkə gündəmindən danışacağı qəsd tamaşaçılar, ətin qiymətinin kəskin artması deyilir ki, bu xəbərlərimizdən, araşdırmalarımızdan biri olacaq. 20 yanvar ərazisində manatlıq taksiləri ləğv elədilər. Bu vaxta qədər hamı deyirdi ki, orada tıxaclar olur, səs-küy olur, orada yaşayan insanların etirazları olurdu ki, artıq bu taksilər ləğv olunsun, istər parking yerləri cəhətdən, istər tıxacların yaranması, istər səs-küy cəhətdən və s. İndi isə bu taksilər bəli azaldıldı yaxud yığışdırıldı və indi də insanlar, yəni həmin o taksilərdən istifadə edən insanlar etiraz etməyə başladı. Deyiblər ki, bəs biz evimizə necə qayıdaq, çünki avtobus tapa bilmirik və s. Bu məsələni araşdırmışıq. Necə olacaq bu işlərin axırı? Danışacaq ətraflı şəkildə. Paytaxtın bəzi mərkəzi yolları bağlanacaq Formula 1-dən bağlı xəbəriniz olsun. Az sonra bunda anonsunu sizə verəcəyik əziz tamaşaçılar və digər məsələlərdən danışacaq. İndi isə dünyanın digər nöqtələrində nələr baş verir? Sürətli və qısa şəkildə baxaq, davamında yenidən studiyamızdayıq. Buyurun. Əfqanistanın Pilvasin rayonundan radikal taliblər tərəfindən müasir silahlardan istifadə etməklə Pakistanın nəzarət buraxılış məntəqələri atəşə tutulub. Pakistan sərhəd korpusunun cavab atəşi nəticəsində ən azı 8 taliban yaraqlısı öldürülüb, 16-sı yaralanıb. Əfqanistanın Tolo News telekanalı bildirib ki, bu ölkənin mübahisəli sərhəddə keçid məntəqəsi tikməsi səbəbindən sentyabrın 7-sində taliban və Pakistan sərhədçiləri arasında yenidən döyüşlər başlayıb. İsrailin başnaziri Benyamin Netanyahu nazirlərin Qüds-dəki köhnə şəhərin əsas dini məkanlarından biri olan Məbəd dağını əvvəlcədən icazə almadan ziyarət etmələrini qadağan edib. Bu barədə İsrail başnazirinin ofisi məlumat yayıb. Nazirlər ondan hərbi katib vasitəsilə icazə almadan Məbəd dağına çıxmamalıdırlar, deyə göstərişdə bildirilib. Başnazir onda vurğulayıb ki, Məbəd dağı ilə bağlı status quo-da hər hansı dəyişiklik yoxdur və olmayacaq. Netanyahu bu bəyanatları sentyabrın 8-i axşam Nazirlər Kabinetinin iclası başlamazdan əvvəl verib. İsrailin raket hücumu nəticəsində Suriyadakı İran obyektləri, o cümlədən Tehranın raket istisalı bazası vurulub. Bu barədə The Times of Israel qəzeti məlumat yayıb. Bildirilib ki, Həmanın qərbində yerləşən Masyaf bölgəsindən İran qüvvələri və İran pərəst silahlı qruplaşmalar tərəfindən baza kimi istifadə edilir. Nəşr vurğulayıb ki, həmin ərazidə İran qüvvələrinin dəqiq idarə olunan yer-yer tipli raketləri istehsal etmək üçün istifadə etdiyi Elmi Tədqiqat və İnkişaf Mərkəzi yerləşir. İsrail Müdafiə Qüvvələri Suriyaya raket hücumu ilə bağlı yayılan xəbərlərə münasibət bildirməyib. Çevik reaksiya qüvvələrinin Sudanın mərkəzindəki Sinnar qəsəbəsinə endirdiyi artilleri zərbələri nəticəsində azı 20 nəfər ölüb, 70-dən çox insan yaralanıb. Bildirilib ki, ordu qüvvələri şəhər bazarına və Əl-Müvafatsın bölgəsində hücum həyata keçirib, 20 nəfər ölüb, 100-dən çox insan yaralanıb. Bu arada Sudan Həkimləri Qeyri-Hökumət Təşkilatı Çevik reaksiya qüvvələrinin hücumunu silahsız mülki əhalinin qırğını adlandırıb. Şən və Hazır Cavablar Klubu televiziya verilişinin yaradıcısı və aparıcısı Aleksandr Maslekov vəfat edib. 82 yaşlı aparıcı ağciyər xərçəngindən əziyyət çəkirdi. Aleksandr Maslekov 1941-ci il noyabrın 24-də Yekaterinburqda anadan olub. O, Rusiyanın əməkdar incəsənət xadimi Çeçenistan Respublikasının xalq artisti olub. Klubun rəsmi Telegram kanalında deyilir ki, Maslekov Şən və Hazır Cavablar Klubu hərəkatının bütün iştirakçıları və milyonlarla tamaşaçı üçün əfsanə olub və əbədi olaraq belə qalacaq.
Hanımlar, beyler, bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Salam Bakı devam edir. Az sonra ölkə gündəmindən danışacağıq. İndi isə qəzetlərimizin manşetlərinə nəzər salırıq. Öncəliklə Şərq qəzetindən başlayaq. Deməli, Şərq qəzetinin bugünə, daha doğrusu həftə sonuna olan sayında bildirilir ki, ən isti yay arxada qalıb, bu aydan quraqlıqdan yağıntılara doğru artıq keçid eləyəcək əziz tamaşaçılar. Bu barədə artıq belə desək, PEK izləmə sistemindən məlumat verilir, deyir. Artıq ən isti yayı geridə qoyduq. ABŞ Müdafiə Kəşfiyyat İdarəsinin nümayəndəsinin Azərbaycana gəlməsi gündəm xəbərlərindən biri idi. Biz ötən həftə xatırlayırsınızsa, Şuşada keçirilən ilk toyu canlı yayın vasitəsini sizə çatdırmağa çalışdıq. Ən azından toya hazırlıq prosesini bu efirdən sizə verdik səhər-səhər, amma 32 ildən sonra Şuşada ilk toyun olması xəbəri, Vətən Müharibəsi veteranının mərasimi İsa bulağında təşkil edilməsi məhz Şərq qəzetində də iri manşetlərinin öz yerini alıb. Daha 4 kəndin qaytarılması yaxın vaxtlarda baş tutacaq anlaşma artıq əldə edilib. Prezident Bakının şərtini açıqlayıb, AŞFO üzvlərinin Azərbaycana səfərinə qoyulan qadağa hansı halda ləğv oluna bilər, bu barədə detallı məlumat verilib. Xarici İşlər Nazirlərinin başçılarının 3+3 formatında görüşü artıq dəqiqləşib, konkret tarixlər ortaya qoyulub əziz tamaşaçılar. Ukrayna münaqişəsi danışıqlar masası arxasında həll olunacaq deyə bir Pentagondan açıqlama var və bu məsələdə Belki Şərq qəzetinin növbəti gündəm xəbərlərindən biridir. Bakının internet dərdi düzələnə oxşamır, deyir növbəti bir araşdırma məqaləsində. Heç detallara varmağa ehtiyac yoxdur. Hamımız bilirik ki, problemlər nədən ibarətdir və neynəyək. Növbəti bir qəzetimiz isə tamaşaçılar 525-ci qəzetdir. 525-ci qəzetin 7 sentyabra bu həftə sonuna yazdığı başlıqlara gəldikdə isə sülh müqaviləsinin mətninin təqribən 80%-nin razılaşdırılması bir açıqlama kimi qeyd olunub. Prezident İlham Əliyev İtaliyada yeni geosiyasi şəraitdə Azərbaycanın rolu adlı sessiyada çıxış eləyib və bu məsələdə 525-ci qəzetin başlıqları sırasındadır. Lavrov deyir ki, Makronun Durovun həbsi ilə bağlı fikirləri şübhə doğurur, buna inanmaq çox çətindir. Ötən həftə biz bu məsələni ətraflı müzakirə etmişdik sizlə. İqlim dəyişikliyi ilə mübarizədə şəffaflıq Bakı platformasının əhəmiyyəti Azərbaycan artıq qlobal məsələlərin həllində əsas ölkələrdən birinə çevrilib. Bu həqiqətən də artıq belədir. Azərbaycan Ukraynadakı səfiri ölkənin Səhiyyə naziri ilə görüşüb, Qarabağ və Şərqi Zəngəzurda 160 min hektar ərazi Minadan təmizlənir bəzi tamaşaçılar. Başlıqlar bunlardan ibarətdir, təxmini çatdırmış olduq sizə. İndi isə gəlin davam edək ölkə gündəmindən danışmağa. Əziz tamaşaçılar, artıq yavaş-yavaş toy mövsümü başlayacaq və mövsümün başlanması ilə bərabər ətin qiymətində də artım müşahidə olunur. Elə alıcılar da qiymətin artdığını deyirlər. Satıcılar bildirir ki, qiymətin artmasının əsas səbəblərindən biri də malqara üçün nəzərdə tutulan yem və dərman məhsullarının bahalaşmasıdır. Siz deyək. Çox baha, 20 manat ət ola, kasıb neynəsin ki, acından ölsün. Əvvəl neçə? Əvvəl 15 manat, 16 manat, yenə bitər idi, indi 20 manat olur. Gündə qalxır, gündə, hər gün. Kasıb ölməlidir, ət yeməlidir, geçsin, badımcanını yesin, kef eləsin. Qiymətlər necədir? Qiymətlər baha. Nədə artımı müşahidə elədir? Qoyun ətində. Neçə idi? 17-18 idi, 20 idi. Salat 12 manat idi, indi olub 15 manata. Biraz bahadır. Dana əti bir dəqiqə 15 manat, 15 manat 50 qəpi arası oynayır. Amma quzu əti hardasa 20 manat, 19 manat, 21 manat arası oynayır. 20-də, 30-da hamısı qalxır deyə istər-istəməz ətin qiyməti qalxır. Alıcı necədir? Alıcı qüvvəsi zəifdir. Hal-hazırda mal əti 14 manat, 14 manat 50 köpük, quzu əti 20 manat, toğlu əti 19 manat. Birbaşa heyvan yəsi ilə biz heyvanı alsaq, Heyvanın qiyməti aşağı düşər. Əldən ələ keçir, istər-istəməz süni qiymət artım əmələ gəlir. İndi əziz tamaşaçılar, maraqlıdır ki, ət bazarından fərqli olaraq satıcılar meyvə tərəvəzlərin qiymətində artımın olmadığını deyirlər ki, nəzər salaq davamında isə ekspertlərin səbəbi nə formada açıqladığına baxacaq. Buyurun. Zirə pomidoru var, 3 manat, sonra xiyar 1 manat, çeyri 4 manat, zirə xiyarı 2 manat, 3 manat. Qiymətlərdə artım var? Yox, hələ ki, yoxdur. Bəs emmə niyə yoxdur? Emmə? Hələ yoxdur da gözləyirik, görək həçən inəcək. Qalıcılıq qabiliyyət necədir? Pul olsa olar, baxıb yedirlər. Xiyar 1.50-yə, pomidor da 5 manatdan, 4 manatdan. Ötən ay bundan daha bahaydı, yenə indi biraz düşüb aşağı. Keçən ilə üzümü alırdıq 2 manata, indi 1.20, 1.50. Şaxtalı 2 manatlı qəpik, 2 atmış. Cavanını almışam 1.70-ə. 1.50-yə sata bilmir.
Şaftalı 1.50'ye, armut 1.50'ye, üzüm 1.50'ye. Ot tutup yanır. Her şey ot tutup yanır. Ne alırsın? Nar. Neçədir? 7 manata deyirdi, 5 manata verəcək. Əziz tamaşaçılar, təbii ki, biz ekspertlərlə də maraqlandıq ki, burada iqtisadi vəziyyətin təsiri varmı, yoxsa ümumi səbəblər nədən ibarətdir və ekspertlər bahalaşmanı bizə müxtəlif səbəblərlə əlaqələndirdilər. Gəlin, bir detallı nəzər salaq, buyurun. Oktyabrdan sonra biz tədricən noyabr-dekabr aylarından qiymətlərin yenidən bahalaşacağını görəcəyik. Çünki Bostanda bazara verilən məhsulların həcmi azalacaq, parniklərdən gələn məhsullar və yaxud da yığıb anbarlarda saxlanılıb sonradan bazara çıxarılan məhsullar əvəz edəcək bazardakı təklifin strukturunu. Ona görə də hazırki qiymətləri ən əlverişli qiymətlər hesab etmək olar. O ki, qaldı ət bazarına təbii otlaq sahələrinin azalması ilə, ot bağlamalarının qiymətinin baha olması ilə əlaqədar, heyvanların saxlanması ilə əlaqədar xərclərin yüksək olması və tələbatın da yüksəkliyi qiymətləri yüksək səviyyəyə qaldırıb, ət qiymətləri epizodik olaraq aşağı düşə bilər hansısa aylarda, idxaldan asılı olaraq, amma ümumi şəkildə ət qiymətlərinin aşağı düşüb qalacağını gözləmək doğru olmaz, ət qiymətləri gələcəkdə də yüksəlməyə davam edəcək. Belə, deməli, bazarda qiymətlər daha da bahalaşa bilər. Belə çıxır ki, indiki qiymətləri əlverişli sərfəli hesab etmək mümkündür. Ekspertlərin proqnozları bu yöndədir. Hər halda yaşayarıq görərik, əti demirəm bu gedişlə heç nə, əziz tamaşaçılar. İndi, manatlıq taksilərdən danışaq. Deməli, 20 yanvar metro stansiyasının ətrafında fəaliyyət göstərən manatlıq taksilərin yığışdırılması bu xidmətdən istifadə edən sərnişinlərin təbii ki, narazılığına səbəb oldu. Şikayətçilərin taksi ilə getdiyi ünvanlar üzrə marşrutların xətləri işləyir, ancaq sərnişinlər saatlarla yollarda qalırlar. Səbəb isə avtobuslar arasındakı intervalın uzunluğu, həm də bu minik vasitələrində əlverişsiz şəraitin olmasıdır. Buyurun, izləyək. Hansı istiqamətə gedirsiniz? Nasosuna. Nə üçün avtobusdan istifadə eləmirsiniz bəs? Həm tez çatmaq üçün. Manatlıq taksilərinin fəaliyyətinə son verilməsinə münasibətiniz necədir? Verilsə cəmaat bəd evin azadına necə tez gedəcək. Hansı istiqamətə gedirsiniz? Mən Sultanbəy tərəfi müşürbəyəm. Köna avtobusu hansıdır, onda istisadan pişir orada. Bizim məcbur olan mini taksiyə evə gedirəm. Saraya gedirəm. Avtobusdan niyə istifadə eləmirəm? Buradan çıxıram, taksiyə oturub gedirəm, düz evə. Manatlıq sərf eləyir, minirsən manatdan çıxıb gedirsən. Hansı istiqamətə gedirsiniz? Müşrik istiqamətinə. Avtobus basa-bas olur, gec gedir. Saatlarla gözləyirik burada avtobusu. Əziyyət çəkirik. Bir manatlıq taksilər olsa rahat da gedə bilərik. Ərazidən manatlıq adlandırdığımız taksilərin yığışdırılmasının səbəbinə Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi belə aydınlıq gətirdi. Təbii ki, biz də yaxşı bilirik ki, insanların, orada yaşayan insanların, o həmin yoldan istifadə edən sürücülərin və s. də müvafiq narazılıqları, etirazları olurdu. Biz dəfələrlə bunu çatdırmışdıq. İnsanlar tıxaclardan şikayət edirdi, insanlar səsküydən şikayət edirdi və s. Gəlin bir Dövlət Yubaşı Bakı Şəhər Yol Polisi İdarəsinin də açıqlamasına baxaq. Buyurun. Qeyd edilən ərazidə ümumi istifadədə olan nəqliyyat vasitələrinin rahat və təhlükəsiz hərəkəti üçün xüsusi zolaq ayrılıb, mövcud qanunvericinin tələblərinə əsasən həmin zolaqlarda digər nəqliyyat vasitələrinin hərəkəti eləcə də dayanması və durması qadağandır. Çıxış yolu kimi həmin istiqamətlərdə hərəkət edən marşrutdakı avtobuslarının sayının artırılmasına ehtiyac var. Avtobus sayı artırılsa intervallar da azalacaq. Manatlıq taksilər adlandırdığımız bu nəqliyyat vasitələri nəinki 20 yanvar stansiyası, 28 May Koroğlu və şəhərimizin digər istiqamətlərində də fəaliyyət göstərirlər. Manatlıq taksilərin oradan yığışdırılması çıxış yolu deyil. Misal üçün, avtovağzal stansiyasını daha çox inkişaf elətdirməliyik ki, insanlar 20 yanvar stansiyasında yox, avtovağzal stansiyasına düşüb, oradan davam eləsinlər Sumqayıt və yaxud digər istiqamətlərdə. Həmin ərazilərdə heç olmasa məhdud sayda olsa belə həmin taksilərə və yaxud digər nəqliyyat vasitələrinə xüsusi duracaq yeri ayrılmalı idi ki, onlar həmin ərazidə saxlasınlar və müəyyən vaxt çərçivəsində sərnişinlər həmin taksilərdən istifadə edə bilsinlər. Bəli, sərnişinlərin şikayətləndiyi, saatlarla gözlədiyi marşrutlarla bağlı niyə hər hansı bir tədbir görülmür? Avtobusların sayı niyə artırılmır? Bu kimi suallarımızı Gerisu Nəqliyyat Agentliyinə ünvanladıq, ancaq adı çəkilən qurumdan sadəcə olaraq biz quru bir cavab aldıq. 20 yanvar metro stansiyasının yaxınlığından və Şamaxink adlanan ərazidən Xırdalan şəhəri və Masazır qəsəbəsinə müntəzəm avtobus marşrutları fəaliyyət göstərir deyə bir cavab verdilər. Paytaxtdan Sumqayıt şəhərinə
daha tez çatmaq üçün vətəndaşlar bir dayanacaq irəli, yəni avtovağzal metro stansiyasına getməklə neoplanlarla yola düşə bilərlər, dedilər və Bakı-Sumqayıt istiqamətində gündəlik olaraq müntəzəm marşrut xətləri üzrə 21 avtobusda sərnişinlərə xidmət göstərir deyə bir cavab verirdi. Davamında isə Müşfiqabad qəsəbəsinə gəlincə 20 yanvar və Xocasən metro stansiyalarından müvafiq olaraq 114B və 557 nömrəli avtobuslar hərəkət edir. Artıq Hüfsan Mərdəkan və Şüvəlan qəsəbələri istiqamətində fəaliyyət göstərən 5 yeni marşrut olmaqla bu şəbəkənin ilkin tətbiqinə başlanılıb. Deyə də əlavə olundu əziz tamaşaçılar. Belə aydın olur ki, söz gedən istiqamətlərlə bağlı hələ ki, hər hansı bir yenilik gözlənilmir. Narazı sərnişinlərin dərdinə isə nə zaman və necə çarə tapılacağı hələ də sual altındadır. Ümumiyyətlə, şəhərimizdə artıq biz avtobus zolaqlarının artırıldığını görürük. İki zolaqlı, üç zolaqlı yolların bir zolağı sırf avtobuslara ayrılıb ki, insanlar ictimai nəqliyyatdan daha çox istifadə edə bilsinlər. Təbii ki, biz də tərəfdarıyıq, çünki ictimai nəqliyyat nə qədər çox istifadə olunsa bir o qədər şəhərimizdə sıxlıq az olar, bir o qədər şəhərimizin ekoloji durumu yaxşılaşar, bir o qədər havamız təmiz olar və s. Cibimizə də qənaət eləyərik. Yəni tərəfdarıyıq, amma biz də istəyərik ki, avtobusların intervalı və avtobus sayları daha uyğun olsun ki, insanlar sıxlıqla, yəni bir-birinin belə desək çox yaxınlığında yox, bir-birinin o şəxsi zonalarında yox, daha rahat formada səyahət edə bilsinlər, saatlarla yollarda gözləməsinlər ki, belə desək, bu hədəflənən planlar da öz məqsədini, hədəfinə daha rahat çata bilsin. Belə. Hələlik Salam Bakını yekunlaşdırırıq. Hadisələrin davamı Bakın yüzdə araşdırılıbsa təqdim olmağa davam edəcək. Növbəti gün yenidən görüşmək üzrə. Sağ olun, xəbərlə qalın.